Ermənistanın təxribatı nəticəsində hərbi qulluqçumuz Orxan Novruzəlizadənin şəhid olması, Müslüm Mahmudlunun isə yaralanması faktları üzrə cinayət işi başlanıb. Hazırda Kəlbəcər Hərbi Prokurorluğunda Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 29.120.2.12 milli irqi dini ədavət və ya düşmənçilik niyyəti ilə qəsdən adam öldürməyə cəhd və 120.2.12 milli irqi dini ədavət və ya düşmənçilik niyyəti ilə qəsdən adam öldürmə və digər maddələri ilə cinayət işi üzrə istintaq davam etdirilir. Qeyd etmək istəyirəm ki, Azərbaycan Respublikası qanunvericiliyinin və eləcə də beynəlxalq hüququn hamılıqla qəbul edilmiş norma və prinsiplərinin tələblərinə uyğun olaraq bütün zəruri tədbirlərin görülməsi tərəfimizdən təmin ediləcəkdir.